Şuşaya girəndə özümü çox xoşbəxt hiss etdim. Vicdanım içində öz cavabını tapmışdı. O vaxta kimi daima əziyyət çəkirdim. Orada bunu hiss etdim. Mənə bir rahatlıq gəldi. Baxmayaraq ki, şəhidlərimiz, yaralılarımız oldu, itkilərimiz oldu. Lakin buna baxmayaraq oranın alınması bütün millətimiz üçün başucalıq idi. Biz öz şərəfimizi geri qaytardıq. Biz Şuşanı qaytarmadıq təkcə. Biz Azərbaycanın namusunu, qeyrətini geri qaytardıq. Şərəfini bərpa etdik, mən fikirləşirəm.